Xorvatiyanın Poric şəhərində keçirilən gənclər arasında Avropa çempionatında yarımfinal mərhələsinə start verilib. 48 kilogramda qüvvəsini sınayan Bilalhabaşı Nəzərov yarımfinalda İspaniya təmsilçisi Friyah İsmail Magrao ilə üzə gəlib. Hər üç raundu aktivinə yazdıran təmsilçimiz finala vəsiqə qazanıb. O, finalda Ukrayna təmsilçisi Aleksandr Zverev ilə münasibətlərini aydınlıq gətirəcək. Digər görüşdə 54 kilogramda mübarizə aparan Ömər Aslanlı Bolqarıstanlı Atanas Dinkovla qarşılaşıb. Rəqibinə 5-0 hesabı ilə qalib gələn Ömər adını finala yazdırıb. O, qızıl medal uğrunda görüşdə Ukraynalı Maksim Çekin ilə qarşılaşacaq. Qeyd edək ki, final görüşləri sabah baş tutacaq.